Salamlar, hər vaxtınız xeyir olsun əziz izləyicilər. Hal-hazırda Tovuz rayonundayıq. Bu ev aylar öncə, daha doğrusu desəm artıq il var ki, itkin düşən Mahir İslaminin ata ocağıdır. Ata ocağındayıq. Hal-hazırda bu şəxs, bu qardaşımız da Mahir İslaminin qardaşıdır. Mahir haqqında dəfələrlə paylaşımlarımız olub, çəkilişlər olub, anasının, bacısının müraciətləri olub. Hətta mən özümün rəsmi müraciətləri eləmişəm Mahir haqqında. Mahir, belə deyək ki, Rus-Ukrayna döyüşü vaxtı itkin düşübdür. Yəni, bilinmir əslində hardadır, necədir, sağdır, və yaxud dünyasını dəyişib bilinmir. Mahir haqqında dediyim kimi biz dəfələrlə paylaşımlar etdik, çəkilişlər etdik, göstərdik, paylaşmağa çalışdıq ki, yəni ən azından məlumat bilək. İndi qardaşı da Mahir haqqında bir məlumat versin. Buyurun. İslami Mahir Yaqubovlu 1980-ci il bu Mariupol şəhərində, orada zavsalda işləyirdi, 21 ildir. Silesar işləyirdi, bəli, Silesar işləyirdi. Özü də ünvanı Vladimirskaya 52 ev 2-də yaşayan bir insandır. Yəni ki, bu insan da həmən zavodda çalışdığı zaman onu gəlib oradan götürüblər Rus əskərləri. Yəni döyüş başlayan vaxtı, artıq Rus-Ukrayna müharibəsi başlayan vaxtı Mahir itkin düşübdür. Bəli. Ondan sonra da o insandan bizə bir xəbər gəldi ki, bu insan Donetskdədir. Orada əsir götürülübdür. Ruslar da tez-tez yerini dəyişirlər. Ondan bir ay, iki ay sonra da bizə bir məlumat gəldi. Mariupoldan 150 kilometr aralda oradadır. Sonra yenə biz ora nümayəndələr göndərdik. Oradan da bizə bir xəbər çıxmadı. Yəni ki, sağsa sağını, ölüdürsə ölüsünü. Yəni ki, hər türlü biz razıyıq. Lij bu qardaşım ortaya çıxsın. Xahiş edirik qurumlardan ki, bizə köməkli eləsin. Səsimə səs versin. Azərbaycan xalqı, orada yaşayan vətəndaşlar ki, yəni ki, bizə bir köməkli eləsinlər. Qurumlardan çox xahiş edirik. Çox artıq dərəcədə. Əllərindən nə gəlirsə əsir gəlməsinlər. Mahirin bacısının, yəni dediyinə görə, onun bacısının dediklərinə əsaslanaraq onu bildirmək istəyirəm ki, yəni çox bu yaxın vaxtlarda da Mahirdən yəni elə bir xəbər məlumat alınıb ki, yəni sağ olduğu deyilibdir. İnşallah yəni soydaşlarımız, Rusiyada yaşayan soydaşlarımız səsimizə səs verər. Biganə qalmayın əziz izləyicilər. Həm aidiyyəti qurumlara müraciətlər olunubdur. İnşallah onlardan da bir xeyir xəbər alınar. Bu şəkildə telefonda gördüyünüz Mahir İslaminin şəklidir. Buyurun, bəli, qardaş. Bəli, bəli. Xahiş edirəm Azərbaycan xalqından, Ukraynada kim varsa, bu şəxsi tanıyanlardan bizə məlumat versin. Xəstə anası var, yolunu gözləyir, evladları yolunu gözləyir. Kim varsa, xahiş edirik hər kəsdən, bizə qurumlardan, bizə bir dənə məlumat versinlər. Çox xahiş edirik. Buyurun. Bu insan Azovstalda işləyirdi, İslami Mahir. Xahiş edirəm, o Azovstalda işləyən uşaqlardan, Azərbaycanlılardan görən, bilən, xəbəri olan varsa da bizə bir dənə məlumat versin. Çox xahiş edirəm. Qardaşımız demək istəyir ki, ola bilsin hadisəni yəni öz gözü ilə görən şahidlərimiz ola bilər ki, yəni onlardan da məlumat istəyir tam dəqiqliklə. Çünki tam məlumat yoxdur. Yəni tam məlumat biz bilmirik ki, yəni əsir düşüb, itkin düşüb, kimlər tərəfindən götürülüb. Ən azından inanıram ki, qardaşımızın bizlərin səsinə səs verən olacaq.